Hər vaxtınız xeyir olsun əziz CBC FM dinləyiciləri, eləcə də izləyiciləri. Siz bizim gündəm Qarabağ verilişini CBC FM Azərbaycan yazmaqla, Facebook-dan eləcə də YouTube platformalarından canlı-canlı izləyə bilərsiniz. Qeyd eləmək istəyirəm ki, gündəm Qarabağdır və Qarabağın gündəmi Qarabağ həqiqətlərinin dünyada tanınmasıdır. Bu istiqamətdə çox işlər görülür. Ən böyük Nə işdə i̇şte, təbii ki, düşür bizim araşdırmacılara, bizim ümumiyyətlə bu istiqamətdə işlər görən şəxsin üzərinə. Bu həqiqətləri dünyada çatdırmaq olduqca çətindir, amma bu işin də öhtəsindən gələn bizim mütəxəssislərimiz var. Ərəb dünyasında Qara Qax həqiqətləri necə çatdırılır? Bu istiqamətdə bizə danışacaq bugünkü qonağım Nəmət Ağalı, Ərəbşünas araşdırmacı. Hər vaxtınız xeyir Nəmət, xoş gəlmisiniz. Hər vaxtınız xeyir Xana bəy, təşəkkürlərəm, çox sağ olun. Ümumiyyətlə bu istiqamətdə hansı işləri görürsünüz? sənin ki Qarabağ həqiqətlərinin Azərbaycanın tanınması, amma ən önəmlisi də Qarabağ həqiqətlərinin ərəb dünyasına çatdırılmasında siz başda olmaqlı, digər ərəb şünas dostlarımız hansı işləri görür. Hə ilk növbədə ə, bu məsələni qeyd etməliyəm ki, təkcə ə, Qarabağ həqiqətləri ilə deyil, ümumiyyətcə Azərbaycan həqiqətləri ilə bağlı Azərbaycan tanınması haqqında ə, bir sıra ərəb ölkələri, xüsusən nefes sahibi olan arab ölkələrində bu istiqamətdə işlər aparılır. Əzəl xüsusi olaraq mən niyəməs Qarabağdan öncə, Qarabağ həqiqətlərindən öncə Azərbaycan haqqında ə, danışmağa qərarə gəldim. Çünki ə, istənilən ə, ə, ərəb ölkəsi, istənilən ə, ə, ərəb ölkəsinin vətəndaşı ilk növbədə Azərbaycanı tanımalıdır ki, ondan sonra Azərbaycanın Qarabağ haqqında olan düşüncələrinə mənimsəyə bilsin. Ee, Azərbaycan tanıtma haqqında əlbəttə ki, ən böyüyü Azərbaycanın reklamı, Azərbaycanın marketinqi məhz e, qaz və petrol üzərində qurulmuş bir reklamıdır ki, istər istəməz hansı bir Ərəb ölkəsində olduğumuzdan asılı olmayaraq Ərəb Azərbaycanı həmişə qaz və petrol ölkəsi kimi tanıyıblar bu bir iqtisadi tərəfdən amma digər bir siyasi strateji baxımından Azərbaycan 44-cü müharibədən sonra artıq ə, daha geniş tanınmağa başladı çünki ə, son ərəb ölkələri tarixindən də mən nəzərə salsaq son 50 ildə Azərbaycan yeganə müsəlman ölkə elə qələbə aldı. Yəni bu bu Azərbaycan qələbəsi aldı etməsi təkcə Azərbaycan üçün deyil, həmçə ərəblərin düşüncələri bunla ibarətdir ki, həm də müsəlman ölkələrinin bir zəfəri idi. Müsəlman ölkələrinin bir şad xəbəri idi ki, çoxdandır bu eşitmədikləri, görmədikləri bir fakt idi. Məs <coughs> üzrəsi. Bu məsələlər üzərində qurulan işlər İlk növbədə Azərbaycanın reklamı, Azərbaycanın marketinqindən bağlı e, işlər görülür ki, o istiqamətdə də Qarabağ həqiqətlərini öz yerinə alır. E, buna barə üzümü məna olaraq qeyd eləyə bilərəm ki, e, məsəl üçün e, istər 44-cü müharibədən öncə, istər 44-cü müharibə zamanı, istər 44-cü müharibədən sonrakı dövrdə ə vaxtı vaxtında mən tərəfindən və digər ərəb şünaş dostlar tərəfindən ərəb mediyalarında istər yazılı, istər səslı media orqanlarında hər zaman Azərbaycanda baş verən yeniliklər haqqında, cənab prezidentin islahatlar haqqında ə, bunu da qeyd etməliyəm ki, vaxtı keçən pandemiya dövründə cənab prezidentin sərhən cümləsi əsasən ə, bir fond yaradılmışdı. Yəzə gəlirsə pandemiyaya ilə bağlı Hı -hı. ki, orada həmin o fondun Azərbaycanın o addımını atmağı ilə bağlı hətta mən çox gözəl xatırlıram ki, o haqda bir sıra ərbə ülkələrində məqalə dərc olundu. O məqalədən sonra həmin ölkənin Rəhbər şəxslər. rəhbər şəxslər qərara gəldilər ki, məsə Azərbaycan ümumiyyətin öz ölkələrində tətbiq eləsinlər. Ümumiyyətlə hansı ölkələrdə, hansı böyük media orqanlarında, hansı böyük təşkilatlarda Qarabağ həqiqətləri tanıtılıb? Hə, ümumi olaraq deyə bilərəm ki, Ərəb ölkələrindən Misir Ərəb Respublikasıdır. Ə sonra Yordaniya Haşimilər Krallığıdır. Sonra digər Ərəb ölkələri var ki, istər Birləşmiş Ərəb Əmirlik olsun, istər Səudiyyə Ərəbistan Krallığı olsun. Bu medialarda vaxtlı-vaxtın da Azərbaycan və Qarabağ həqiqətləri haqqında məqalələr dərc olunub. Hətta bunu da qeyd eləmək istərdim ki, bizim hətta bir sıra Milli Məclis deputatları vaxtlı-vaxtın da Ərəb medialarında həm müharibə dövründə ə, canlı yayımlara qoşularaq orada erməni xuryalarını təkcib eliyiblər. Hətta erməni siyasətçiləri ilə birbaşa canlı efirdə olublar debatlara ki, ə, debatlara çıxmışdılar ki, onların ordakı o belahaq arena öz istediklerini yeritməyə alınmayıb. Çünki faktlara əsasında bizim deputatlar orada çıxaş eliyirdi və nəticə itibari ilə də həmin kanalın Ə, Azərbaycana baxış bucağı dəyişmişdi. Əvvəllər bir tərəf olan həmin kanal artıq Azərbaycanın haqq savaşında olan dəstəyini vaxtı vaxtında məqalələr dərc edirdi, reportajlar hazırlayırdı. Hətta yəni heç ə, bəzi kanallar vardı ki, əlbəttə ki, bizlə paralel şəkildə əməkdaşlıq edirdi ki, ə, düzgün informasiya nəldə eləsin və ərəb dili ilə bağlı məyə, hətta bəziləri vardı ki, heç əstiminə xəbərsiz artıq öz mövqeyini bir dost ölkə kimi gəl birbaşa nümayiş etdirirdi. Ümumiyyətlə ərəb dünyasına mən bildirirəm ki, çox böyük bir dünyadır və 440 milyon səf eləmir. 444, milyon. 444 milyonluq bir auditoriyadır və bu auditoriyada Qarabağ haqqetlərinin çatdırılması, eləcə də Qarabağla bağlı layihələrin keçirilməsi, eləcə də bizim cənab prezidentin ərəb ölkələrində çıxış eləməsi, fəxri qonaq kimi dəvət olunması, bu da təbii ki, onların müəyyən bir mövqeyini ortaya qoyur ki, biz haqqın tərəfindəyik, biz Azərbaycan tərəfindəyik, biz Qarabağı tanıyırıq. Ə, bu sizin ərazidir. Qarağaqda işlər görmək istəyən ərəb şirkətləri hədsiz çoxdur. Mən bilirəm ki, Akopolar şirkəti Bakıda ə, alternativ enerji sahəsində mühüm bir iş atdı. milyonluq bir layihəyə imza atdı və o iş istiqamətində işlər görür. Eləcə də Cəbrayılda bu işlər var. Yəni bunlarla bağlı ə, fikirləriniz bizim üçün əhəmilidir. Əlbəttə tamamilə düz qeyd etdiniz ki, ümumiyyətcə Arab ölkələri, ərəb dilli ölkələr 25 ölkədir, amma sırf ərəb ölkələri 23 ölkədir. 444 milyon nəfər söhbət gedir. Eyniylə də ə, coğrafi ərazisi Afrika və Asiya ölkələrində yerləşən ölkələrdir. Əlbəttə ki, ə, Azərbaycana olan maraq, Azərbaycana olan ə, Diqqət, diqqət. Dəssəm məs. dediyim kimi təkcə siyasi deyil, strategiyə də, eyni ilə iqtisadi baxımdan da çox böyük diqqət ayırdılar ki, qeyd etdiyiniz Aqua Powerdən sonra Masdar şirkəti 200 milyon dollar dəyərində Azərbaycan evisə yatırdı. E, alternativ enerji ilə bağlı olan məsələləri. İndi hal-hazırda özüm bu günlərdə gündəm olan ərəb şirkətləri var ki, ərəb e, iş adamları var ki, investorlar var ki, hal-hazırda e, Azərbaycanın xüsusətə ki, azad olmuş torpaqlarda öz səfələrini vermək istəyirlər. E, hətta bəzilərinə mən danışdığım zaman onlar üçün məhz yəni çox böyük bir iş adamlarıdır. Sual vermişdim ki, sizin investisiya bəyin öz nəzərdə tutduğu səhs dəyər və dedi ki, mən üçün önəmi yoxdur. Rəqəmi də yoxdur. Hə, rəqəminin önəmi yoxdur. İstərdim ki, Qarabağda da mənim də bir qazığım olsun, Qarabağda Azərbaycanlar bir töhfəm olsun ki, Sersəmən artıq ə, ə, sual olaraq, təbii ki, sual verdim ki, niyə məsə, hə, niyə məs Qarabağ, niyə məs? Azad olmuş torpaqlarda deyir ki, ə, Əzim Nəmad Qarabağın yerləşdiyi hal-hazırda kimi hic. Əni ilə də bütün müsəlman dünyasına o bizə bəxş elədiyi sevinclə görə bir növ biz də öz borcumuzu yerinə yetirmək istəyirik. Borcumuzu qaytarmaq istərdik ki, sağ olsun Azərbaycan ki, bizim başımızı qucaq elədi, bizi sevindirdi. Biz də iş adamı olaraq üzərimizə düşən oldu ki, bizim də bir qatxımız olsun. Fərqi yoxdur, hətta minimal bir məbləğnə olsun, amma ə təki mənim də adım qeyd olunsun ki, vaxtıykən falan iş adamı, Ərəbi Stan falan, hə, bu, bu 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 zonada, bu bu azaldılmış torpaqlarda iş görürəm. Ümumiyyətlə bu istər Xocalı soyqırımının tanındılması, istərsə də digər Qarabağ həqiqətlərinin tanındılması istiqamətində mən bilirəm ki, siz ə, bir çox işlər görmüsüz Sudan ərəb respublikası da mühüm işlər olub, Misir də olub, digər Jordaniyə qaldığında olub. Ə, ə, bunlar haqqında istəyərdim ki, bir dinləncilərimizə məlumat verək. Ümumiyyətcə bir məsələni qeyd eləmək istərdim ki, Sudan Respublikasında Xocalı soyurmanı tanınması birbaşa ə, mənim qardaşımın təşəbbüsü əsasında olmuşdu. Ə, 2000 14, 15, 16-cı illərdə təsadüf edən bir məsələ idi ki, ə, biz qardaşımla birlikdə ümumiyyətcə Azərbaycan haqqında tarixə məlumatları, eyniylə də ə, Qarabağ və Xocalı, hətta yadıma gəlir ki, biz o vaxtı məs Xocalı soyqırımı ilə bağlı ə, faktları təqdim elə etdiyimiz zaman bu daha geniş yanaşdığım məsələyə Qarabağ xanlığı dövründən tarixi faktlar əsas gətirdi ki, indi hər kəs üçün mən bilirəm, siz bilirsiniz Xocalı, amma ə, digər bir ölkənin vətəndaşı üçün Xocalını anlatmaq üçün mütləq şəkildə sən Qarabağdan anlatmalısan ki, nə nə var ki, orada ondan sonra bu Xocalı soyqırımı baş verir. Biz Qarabağ xanlığı tarixindən, dövründən başlayaraq həmin o tarixi faktları ərəb dilinə biz tərcümə elədik. Yadıma gəlir, təqribən 7-8 boks fayla qədər biz ə, məlumat tərcümə elədik ərəb dilinə. Ənilə də ə, rəhmətli cinj müstafaəvin kadrlarını biz ə, istifadə istifadə elədik. Çox ən ə, belə deyim, təsirli verən ilə də biz ə, onun orijinal səsinı saxlayaraq altdan ərəb dilində yazılarla onu biz e, hətta təklif olundu ki, səs götürülsün, ərəb dilində səslənsin, e, tərəfdarı olmadıq, dedik ki, səs necə varsa qalsın, altdan alt yazı ərəb dilində gəlsin. hə olsun. ki və həmin e, video materiallar idi və tarixi faktlar idi. Biz göndərdik e, Sudan Respublikasına və 21 müddət ərzində həmin ə, ölkənin parlamenti Xocalı soyqırığını tanıdı. Tanıdı. Hə, tanıdı və hətta rəsmi şəkildə Azərbaycan Respublikası Milli Məclisinə bu haqda məlumat da verildi. Yadımız çox gözəl gəlir. Ə, hətta onunla bağlı Cənab səfir dəvət olundu, təşəkkür bildirildi və bu məsələdə əməyi keçənlərə hər birinə təşəkkür bildirildi. Sadəcə ə, qeyd etdiyiniz kimi təkcə bununla kifayətlənməmək lazımdır indi. Yəni bununla bağlı 23-də, 24-də, 25-də yəni növbəti mərhələdə hansı işlər görüləcək? Hal-hazırda nəzərdə tutulan planlar var, proqramlar var ki, hətta bunu 2022-ci ilin iyun-iyul aylarına biz proqramlaşdırdıq ki, inşallah ki, yəni bu ildə artıq bir sıra Ərəb ölkələrində, məsəl üçün olaraq birini qeyd edə bilərəm ki, Misirdə istər ə, xocalı həqiqətləri haqqında, istər Qarabağ həqiqətləri haqqında, 44 gün zəfər həqiqətləri haqqında ə, 2023-cü ilin öhdələdirin Heydər Əliyevin il ol olmağına bərabər həmin o həqiqətlər haqqında bir sıra tədbirlər görüləcək. E, yeri gəlmişəm bunu da nəzərinizə çatdırım ki, bir dostumuz var, yüksəy vəzifəli bir məmurdur, e, Misir Respublikasında özü hərbiçidir. E, Çox sevincli şəkildə mənə zəng eləmişdi. Müharibədən sonra gəldiyimiz qələbəni təbrik eləyirdi və bunu qeyd elədi ki, nəmet artıq biz öz hərbi məktəblərimizdə ə, sizin ordunuzun çox çətin relieflə bir ərazidə necə qələbənin əldə olunması ilə bağlı artıq biz dərsliyər hazırlayırıq ki, ə, sizi siz ə, ə, möcüzəni hal-hazırda bizə yaşatdınız. <laughs> ə əməzən reallaşdırdıq. Məndə deyir bir hərbiçi olaraq çox gözəl bilirəm ki ə, Qarabağın reliefi, çətin reliefi, coğrafiya və s. heyran bir halda bu çətin reliefti siz qələbə ilə qazana bildisə, bu deməkdir ki, sizin çox yüksək ə, hazırlığınız var, orda hazırlığı digər buna əsas ən əsas amillərdən biri cənab prezidentin dəfələrlə səsləndirdiyi bir ifadədir ki, biz haqq savaşındayız o eşkim biz bu öz yolumuzdan döndürə bilməz çünki mə adam ki bu torpaq mənimdir, bu dağ mənimdir, bu dərə mənimdir. Niyə də mən onun uğrunda mübarizə aparmayım? O Ceno prezidentin Ceno prezidentin fəxri qonağı kimi dəvət olunmasa, eləcə də qılıncın hədiyyə edilməsi də deyirsiniz ki, bir mesaj olaraq ə, ötürüldü tamamilə düzəyədiniz. Deməli, İslam məşləq təşkilatının sədri Qələbədən 44 gün zəfərdən, müharibədən sonra qısa bir müddət ərzində Azərbaycanda oldu. Cənab prezidentə ə, qələbə ilə münasibəti ilə, qələbə münasibəti ilə hədiyyə təqdim olundu. Deməli bir qlunc idi. Ə, və mənim nəzərimə çarpan o məsələ idi ki, qılıncın qabı gümüşdən idi və orada Fəth surəsinin 1-ci və 2-ci ayələri qeyd olunmuşdu. İnna fətəhnə ləke fətḥəm mubīnə. Mənası da hətta bu idi ki, biz qələbəni məs Allah tərəfindən sizlərə bəxş edərik. Yəni bu həmin o İslam aməkdaşlıq təşkilatının sədrinin setr altı və, və ya xod açıq şəkildə digər müsəlman ölkələrinə, digər ərəb ölkələrinə ötürdüyü bir mesaj, mesaj idi ki, ə, Azərbaycan bu qələbəni əldə etməklə vaxtı gələn Məmməd peyğəmbərin Məkkəni fətinə bənzətdiyi bir ə, oxşar hadisə idi ki, necə ki Allah Taala o vaxtlarda Məmməd peyğəmbərə bu dəstəyi verdi ki, Məkkəni fəth eləsin, eyniylə də Allah Taala məs həmin desəy bizim cəmi-i prezidentə bəxş etdi ki, Qarabağda da bu qaza ə, uğuru zəfər əldə edə bilsin. Paralel şəkildə fəxrli fəxri qonaq kimi və arab ölkələrinin Azərbaycan olan diqqəti təkcə iqtisadiyyat siyasiyyəti həm də iqtisadi idi ki, Azərbaycan indi hal-hazırda özünüz bilirsiniz ə, Çox, e, yəni hətta bu yaxınlarda mən xaricdə idim. Sorşdu ki, hardansan? Deyim Azərbaycanlandan. Hə, belə ingiliscə nəqətir ki, enerji ölkəsindən sənsən. Dərhal bu sualı verdi, cavabı verdi. Avropa enerji. Hə, ona əsasən artıq Azərbaycan enerji ölkəsi kimi tanındı, ölkəsi kimi tanındı ona görə. Hətta dünənləri İkarə və ölkəsi ilə bağlı bir təklif qəbul olundu ki Azərbaycandan qazın alınmağına dair müəyyən planlar var, hətta istiqbu bu istiqamətdə işlər görülür. Təbii ki, bunlar hamısı ə, paralel şəkildə aparılan bir məsələdir. Yəni ə, heç vaxt təkcə bir məsələnin, bir ə, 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 obyektin işi deyil ki, bu üzərində. Paralel şəkildə aparılan uğurlu siyasətin nəticəsidir ki, sən uğur qalıb ölkə olaraq ənilə də Enerji ölkəsi olaraq Ərəb Liqası-nın zirvə toplanışı Cezayirdə keçirilir. Azərbaycan Respublikasına dəvət göndərildi ki, cənab prezident sizdə çətin ki, bizim üçün çox böyük bir şərəfdir. Ümumiyyətlə ərəb dünyasından olan istər media nümayəndələri, istər təşkilat rəhbərləri Qarabağ'a səfər ediblər və bu səfərdə siz də onların müşahidə edirsiniz. Onların qayıdıb öz ölkələrində bu məlumatların çatdırılmasına nəzarət necə həyata keçirilir? Bir də ki, onların rəyləri bizim üçün əhəmiyyətlidir. Yəni sizə deyilənlər. Maraqlı bir məsələdir. Yəni öz gözlərin müşahidə olduğum bir məsələdir. Əlbəttə ki, Ərəb ə, jurnalistlərin, media qurumlarının işçiləri azad olmuş ərazilə vaxtaşırı gedirlər, çəkilişlər aparırlar, reportajlar hazırlayırlar. Orda ən çox diqqət çəkən məsələlərdən biri ki, vaxtıykən ibadət ocaqlarının dağıdılması, onların orada məsizdir. donuzların orada saxlanılması, orada heyvanların orada saxlanması. Məhz ən çox bu həmin məsələlər onların Qabarda, Qabarda biləcəyi məsələlərdir. Çünki digər məsələlərdə əlbəttə ki hər bir ölkədə kimi Ərəb ölkələrində də Erməni lobisi çox güclü fəaliyyət göstərir. Məs bu ibadət ocaqların üzərindən qurulan bir strateji olur həm e, jurnalist tərəfindən, media işçisi tərəfindən ki, yəni belə deyək də de, başa düşdüyü indi sən bu torpağı zəbt edibsən və s. axı burada e, ibadət ocaqların günahı nədir? Daşın e, və yaxud mədəniyyət ocaqlarının günahı nədir ki, sən orada bir salamatdaş buraxmıyibsən? Bu bilərəkdən ki Məscid müsəlmanların ən müqəddəs sayılan bir yeridir. Sən orada donuzları saxlamalısan. Yəni Azərbaycana yəni göz dağı vermək istəyibsən, yoxsa başqa mə məqsədin nə olub? Yəni bu üzərində ə, işlər aparılır əlbəttə ki. Ə, onlar bir növ dəstəy olaraq dərhal ora çatan kimi, istərağıdamda, istə digər ə, azad olunmuş ərazilərdə ə, namaz qılırlar. Şəkillərini orada çəkilə, ki, niyə? Bir növ deyir ki, bura Allahın məscididir, Allahın evidir, mütləq şəkildə e, mənim də burada bir e, izim olsun ki, mən də qiyamətə deyə bilim ki, mən də Ağdamı Cümə məscidindən namaz qılardımmışam. Hə, <laughs> Allah bütün namazları qəbul etsin. Mən elə özüm bir neçə Ərəb ölkəsinin Azərbaycandakı fövqəladə və səlahətli səfərin e, namaz qıldığını görmüşəm istər Zəngiləndə olsun istər Ağdamda olsun da istər ə, digər ərazilərdə olsun özüm də ə, şahid olmuşam onun təşəkkür edirəm nə mən gəldiniz ə, bizi məlumatlandırdınız Qarabağ həqiqətləri ərəb dünyasında necə təqdim olunur ə, necə bu məlumatlar çatdırılır biz sizi tez-tez görməkdən siz şad olarıq burada ə, nəsə əlavəniz varsa ə, bir məsələni də qeyd etməsəm tam da yerinə düş ə, yadımdan çıxmış olardı ə təxtən də bir məsələni qeyd edəlik ki, ərəb şunanlarla bağlı ə, bunu da yadan çıxartmıaq ki, ə, ərəb ölkələrində Azərbaycanın diplomatik korpusları fəaliyyət göstərir əksər ərəb ölkələrində və bu diplomatik korpusların vaxtı-vaxtında gördüyü tədbirlər var, işlər var. Məsəl üçün əl o xüsus bunu da qeyd eləmək istərdim ki, bu yaxınlarda Amin diplomatik korpusların birində ə, bizim Yordaniya Əhşmələr Krallığının krallığındakı yerləşən səfirlikimizin bir sıra Şuşa ili ilə bağlı görülən tədbirləri idi ki, onun çox yüksək sədaları mənim özüm şəxsən qəbul elədim ki, orada cənab səfir ə, Eldar müəllimin təşəbbüsü ilə Şuşa Azərbaycanın tarixi kitabı ərəb dilinə tərcümə olunmuşdu də bir növ beynəlxalq mərkəzlərinin Yordaniya da bu müzakirə edilmişdi. Həmin o müzakirəyənin nəticəsi olaraq bunu da qeyd xüsusi gəlirəm ki, Yordaniya və Azərbaycan arasında illik 120 min turistlik müqavilə imzalandı. Yəni bu çox böyük bir uğur idi və düşünürəm ki, təkcə Yordan ədə deyil, bütün Ərəb ölkələrindəki bizim Demək, diplomatik korpusun rəhbərləri də bu iş, işl işlər üzrə addımlar atırlar. Təşəkkür edirəm. Nəminət qeyd etmək istəyirəm ki, gündəm Qarabağ idi, Qarabağın həqiqətlərini və bütün dünya ictimaiyyətinə çatdırmaq da Qarabağın ümmətlə əsas gündəmidir. Bizim veliliksə bununla sona çatır. Sağ olun, salamat qalın. Sizcə bizi Facebook-da dinləməkdə, eləcə də bizi sosial şəbəkələrdə izləməkdə davam edin.